Dəhləm vətənlər, hörmətli Kator TV izləyiciləri. Mən çox şok bir faktlar almışam, Allah and olsun. Hamsa 100% dəqiq də məlumatdır. Belə ki, bu gün şəhid olan general-mayorumuz, Polkoniv və mayorumuz, bu 3 nəfər xüsusilə xüsusilə də bu gün şəhid olan general-mayur Nəcibəddin Sadovla arasındakı böyük bir konflikt var. Konflikt nəyə ibarətdir? Bu həmin bu gün şəhid olan general Polkoniv və general-mayur Bu 3 nəfər Lələtəpənin alınmasında təhallül göstərən hərbiçilərdir. Nəcibməddin aprel döyüşlərindən sonra həmin bax bu xüsusən də bu general-mayordan belə deyim, Abijnik qalıbdır. Andosun Allahə deyirəm. M450 raketilə vurulubdur 31 kilometrdən həmin toplama məntəqəsində olub general, general-mayor, polkovnik və mayor. Hamısı bu toplama məntəqəsində olub 31 kilometrdən bilirik ki Generallar həmişə döyüş zamanı ən aşağı 5 kilometr məsafədən idarə eləyir, koordinatlar verir. Nəzməddin bunların toplanış məntəqəsinin koordinatlarını veribdi ermənlərə. Ermənlər M-450 raketindən 31 kilometrdən vurublar. Həmin vurulmaq şeyinə də Nəzməddin Sadıqov şərəfsizliyi veribdir. Gözləyə görə hərbi sərəmizi, generalımızı bir döyüşdə ki, general öldü, o bütün döyüşü ucdumaq deməkdir. Bütün hərbi sənə ucdumaq deməkdir. Bir bir döyüşdəci general şəhid oltsa, bilin ki, bütün bir hərbi səs şəhid olubdur. Alçaq namussuz Nəzməddin Sadıqov, erməni, dostlar, aldığı məlumata görə, deməli, düşmən tərəfə bizim doğru koordinatları verir. Baxın, niyə görə ancaq ermənilər dəqiq hədəfi vururlar. Amma bizimkilər ancaq boş əraziləri. Nəzməddin Sadıqovun qardaşı Ermənistandan bura bizə boş-boşuna koordinatlar verir. Bizim çərancaq boş hərəsini vurmaqdan məşğuldur. Amma Nəzməddin şərəfsiz bura Ermənlərə bizim bütün toplama məntəqələrimizin koordinatlarını verib. Hamısını Ermənlər bir-bir vurubdu. Alçaq bu gün o general məhəddi öldürtürüb. Alçaq bəyin paylaşın. Nəzməddin Sadakov şərəfsiz, xaindir, içimizdəki xaindir. And olsun Allah, bundan sonra Nəzməddin Sadakov abidin qalıb hələ göstəriş verib ki, Lələtəpəni alınmasında Kimlər iştirak edibsə, hamısını bir-bir öldürtdürəcək. Bax, Allah məhəmd olsun deyirəm, düzdür deyirəm. Bəyənin paylaşın. Nəzməddin Sadov içimizdəki xayındır. Mən yenə xahiş edirəm hərbçilərimizdən. Onu tez aradan götürün ordan, öldürtürün. Dərhal onu öldürtürün. Quran haqqı deyirəm, bütün koordinatları verir hamısı ki, Ermənlərə. Özü də bizim bütün dəqiq koordinatlarımızı verib vurdurur Ermənlərə. Ermənlər də yalanın hansısa boş ərazinin koordinatdan verib bizə boş əraziyə çatdırırlar. Şey Bəyənin paylaşın dostlar. Düşmənimizi tanıyaq. Əzər bilirsən, xahişlə necə mədən tez öldürdülər orada?